bugün bize kim baxırsa ve izləyirsə, hamınıza xoş gün, gözəl əhval-ı ruhiyyə arzulayıram. Bu günləri Pekin kələmi ilə nar salatının hazırlanmasını sizlərlə paylaşıram. Bunun üçün bizə lazımdır bir ədəd Pekin kələmi. Bir ədəd xiyar, bir ədəd nar. Təqribən 2 xörək qaşığı. Günəbaxan yağı və yaxud da ki, günəbaxan yağını xoşlamayanlar zeytun yağından istifadə etsin. Duz, istiyod. Təqribən 350 qrama qədər malatya. Artıq əti qaynatmışam. Bişirərkən üzərinə duz və istiyod müəyyən qədər əlavə etmişdim. 2 ədəd balaca duza qoyulmuş xiyar. Mayonezi sonradan üzərinə bəzəmək üçün əlavə edirəm. Ümidvaram ki, bu salat yeni süfrəmizin də bəzəyi ola bilər. Keçək hazırlanmasına. Əti bu şəkildə doğradım. Çox da xırda-xırda yox, belə bir şəkildə. Demək olar ki, əlimlə böldüm. İçərisinə əlavə edirəm. Bir boş qabın içərisinə əlavə etdim. Sonra isə xiyarı da bu şəkildə doğradım. O biri ərzaqları doğrayana qədər müəyyən qədər qarışdırıram bunu. Xiyarı da bu şəkildə doğradım. Bunu da qabın içərisinə. Bunu da saman çubuğu şəklində doğradım. Pekin kələmini də bu şəkildə doğradım. Və ehtiyatla bunun üzərinə əlavə edirəm. Dörd hissəyə ayırdım və sonradan doğradım. Demək, istəsəniz mayonez də əlavə edib qarışdıra bilərsiniz. Amma mayonez o vaxt əlavə edirik ki, tam süfrəmiz hazırdır. Yeməyə vermək üçün 5-10 dəqiqə qalmış yeməyə. Onda mayonez əlavə edirəm və yeməyə süfrəyə verirəm. Və yaxud da ki, günəbaxan yağından istifadə edin, zeytun yağından istifadə edin. Hərə öz ağız təminə uyğun. Hələlik bunu bir kənara qoyuram. Yağın içərisində duz azca əlavə edirəm, çünki xiyar duzlu idi. Artıq ətədə duz vurmuşdum qaynadanda. Müəyyən qədər duz. Bir azca istiyod. Acı biber xoşlayanlar birbaşa salatın içərisində acı biber də əlavə edə bilər. Və bir də limon şirəsi təqribən bir çay qaşığı qədər limon şirəsi əlavə edirəm. Qarışdırıram müəyyən qədər, demək düz içərisində həll olmuş olsun. Sosu hazırladığım demək sosu içərisinə əlavə edirəm yağı və hissi-hissi əlavə edirəm, qarışdırıram. Tamamilə yağı da içərisinə əlavə etdim və qarışdırdım. Hələlik bir kənara qoyuram. Bu vaxta qədər narı təmizləyirəm. Narı təmizlədim. Narı müəyyən bir hissəsini içərisinə əlavə edirəm. Müəyyən bir hissəsini isə bəzək üçün saxlayıram. Qablara çəkəndə qarışdırıram. Mən bu günləri belə bir kek qablarından istifadə edirəm. Salatı bunların içərisində tökürəm. Əlbəttə, siz istədiyiniz qabın içərisində tökün, fərq etməz. Bu şəkildə qabların içərisində tökdüm və çalışıram ki, kül kələmlər müəyyən qədər üzərində çox qalsın ki, yaşıllığa görə. Mayonez də belə bir demək, paketlərdən istifadə edirəm, xüsusi konditorski və xətləyirəm üzərini. Artıq bunu süfrəyə verərkən hazırlayıram. Bu şəkildə hazır. Sonra isə üzərinə nar əlavə edirəm.
Narlar da üzerine yığdım. Artık salatımız hazırdır. Bugün hazırladığım salatı da sizlerle paylaştım, bölüştüm. Siz de bildiklerinizi bana bile yazmağı unutmayın. Sağ olaşmıram. Yine de helallik diyelim.